vəziyyətinə gəlməyə bu xanım yəni bağdar olub da, məcbur olubdu. Necə? Yəni bu xanımı, bu vəziyyətə anamı xəstələnməyə, yerə salmağı, beyin insultu keçirməyinə səbəb bu bacın olubdu. Qulaq asın, bu təsadüfən qadının qucağından düşüb yerə, yoxsa döyüb qadını? Qadını indi verirəm özünlə danışır. Yəni o xanım nə iddia eləyirsə, yalandan deyir. Alo, verin ananıza. Bütün söhbətləri yalan deyir, Elgiz bəy. Yox, bir dəqiqə, bu qızın haqqıdır, bu böyük bacıdır. Xalq anasını görmək istəyir. Sizin nə ixtiyarınız var ki, onu anasıyla görüşdürmürsünüz? Ana istəmir onu görmək. Bir dəqiqə verim, ananın özünlə danışır. Verin, ana, verin ananıza telefonu. Salam, bəy. Salam, hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir. Bəli, buyurun. Mən özünüzdən rəisdir, Elgiz verəlim. İndi danışan verilir ya. Bəli. İnsiz olmuşam. Bəli. O vəzirə istəyir, insiz olmuşam. Bəli, Allah şəfadır. Çox sağ ol. Ağzım qulağım dibirə gedir. Huzur, elədiyi şeylərdən başı çıxmır. Onun başı qarası, başı qarası. Gözdən atanlar zülb edir bizə. Biz başa düşmürük biz. Deyir, zülüm edir. Zülüm edir sizə? Zülüm edir mən, çox, çox. İnandığa yarandığına zəhmət olursa, neçə dəfə istəmişəm sizinlə neçə gələr, onunla yaxşı edir, daha ağzınızı alın, insiz deyilir. Bilirəm, insiz olduğunuzu bildim. İndi siz bu qızla görüşmək istəmirsiniz? Bilirsiniz, İngilizlərlə. O mənimlə, o qızəcə cilaqlar verir. Deyil, başıma. Başıma. Deyirəm, İlgiz bəyəm, yoxlayın. MRT-nin cavabı var. Bəs sizin o pis vəziyyət, bir dəqiqə qızım. Sizin o pis vəziyyət özdə bu qız baxı-baxı işləyib sizə. Yalan deyil, yalan deyil. Onun bir balasını da gördür. O qızı məcbur eləyiz. Bir şey yapıp, onu da bolcaq. Sizi yanınızda olanlar öyrətmirlər o birisi uşaqlarınız. Ay xanım, ay ana, bir dəqiqə, sizi yanınızdakı o birisi qızlarınız öyrətmir? Yox, bir dəfə yaxşı olanda gələrəm, mən o qadın deyirəm. Ağın başındadır, yaxşı danışır. Qulağa, sən üç dənə evin var, üç ev, niyə vermirsən? O qız, ay xanım. Qızı deyir, bu da danışır. Xanım, qulaq az, yanındakı qızıva denən ki, müğənni qızıva, danışmasın, öyrətməsin səni. Mən uşaqam deyəm. Uşaq duyursan, el sənin yanında öyrədirlər. Buradan biz eşidirik. Bacın adı nədir? Xatirə. Qulaq asın, qulaq asın. Verin xatirəyə zəhmət olmasa. Bu deyir, telefonla əmələ gələn məsələsi deyil bu. Orada olmaq lazımdır, evdə görüşmək lazımdır, bütün aydınlaşdırmaq lazımdır. Qıza verin xatirəyə. Hayır, güzəl. Bəli. Sən alın, xarit edirəyə. Bir evdə bir bak çəkir. Mən onu deyərəm, siz eyvazasınız. O qız fırıldaq deyil. Mən qızımdı, inandır əvvəl onun adı çəkirəm də bir yerdə, xəcalətimdə az qalın öyrəm. Xəcalətini öyrəm deyir onun adı çəkiləndə.